Qarabaşaq, yəni qreçka yarımaların şahıdır. Hələ ki genetik dəyişikliyə uğramayıb, ekoloji cəhətdən də təmizdir. Ondan bişirilən sıyıq, şorba, hətta sadəcə suda isladıb yemək çox xəstəliklərdə müalicəvi təsir edir. Mütəxəssislər həftədə 3 dəfə qarabaşaq sıyığı, ən azından suda bişmişini yeməyi tövsiyə edirlər. İndi isə sizə qarabaşağın faydalarını təqdim edirəm. Qanda şəkəri salır. Qarabaşaq çox aşağı qlikemik indeksə malikdir və şəkər xəstələri üçün əvəzsizdir. Nəinki şəkər xəstələri, eləcə də bir çox şirniyyat yeyənlər də qarabaşağı qəbul etməlidirlər ki, qanda şəkərin miqdarı artmasın. Damarları möhkəmləndirir. Qarabaşaqda olan rutin damarları möhkəm saxlayır, qan dövranını yaxşılaşdırır. Ona görə də qarabaşağı əməliyyat keçirmiş xəstələrə, hamilə qadınlara tövsiyə edirlər. Qanda xolesterinin səviyyəsini də azaldır. Həzmi normallaşdırır. Tərkibində olan zülal və nişasta qəbizlikdən xilas edir. Nikotin turşusu metabolizmi normallaşdırır. Pi, yağ və karbohidrat sintezini sürətləndirir. Bağırsaq xərçənginə qarşıdır. Qarabaşaq bağırsaqları sağlam saxlayır. Onları təmizləyir, toksinləşməyə imkan vermir. Dəri, saçlar və dırnaqları möhkəmləndirir. Tərkibindəki sink, A və B qrup vitaminləri dırnaq saçları bərpa edir, parladır. Kalsium isə dişləri və sümükləri bərkidir. Rutin təbii gündən qorumaq funksiyasını yerinə yetirir. Sakitləşdirir, əhval-ruhiyyəni qaldırır. Depressiya, nevroz, əsəbilikdə psixoloji vəziyyəti düzəltmək, sakitləşdirmək üçün tez-tez qarabaşaq yeməyi tövsiyə edirlər. Qarabaşaq həm də arıqladır. 100 qram suda bişirilmiş qarabaşaqda 110 kalori vardır. Bu kifayətdir ki, uzun müddət tox və enerjili qalasınız. Qarabaşaq həm də sidik qovucudur. Bədəndə artıq yığılan mayeni tez vaxtda çıxarılmasına köməkliyə edir. Kanalımıza abunə olaraq bizə dəstək olmağı da unutmayın. Sağ olun, salamat qalın.